Ölkədə qanuni qüvvədə olan ondan çox məcəllə var, aktiv və bu məcəllələrin, qanunların, normativ hüquqi sənədlərin səhifələrlə vuranda yüz minlərlə səhifə eləyir. Gündəlik həyatımızda hər zaman hüquqla yaşadığımız bir həyatda bu qədər qanunu kimsə bilə bilməz. Yəni hər hansı bir vətəndaş bunun hamısını bilsin, öyrənsin, hüquqi məsələlərini həll eləsin, bilsin ki, hansı hüquq münasibətinə girir, o hüquq münasibətinin nəticəsində onu nə gözləyir, bunu bilə bilməz. Belə olan məqamda ortaya nə çıxır? Ortaya peşəkar hüquqi xidmətdən istifadə çıxır. Peşəkar hüquqi xidmətdən istifadənin də çətinlikləri var. Çətinlik oradadır ki, kimdən hüquqi məsləhət almaq lazımdır? Bu hüquqi məsləhəti kim verəcək? Hüquq məsləhət verən şəxsin özü hüquq normalarını bilirmi? Və yaxud da hüquq normalarının hansı hüquq münasibətinə tətbiq ediləcəyini bilirmi? Ona görə peşəkar hüquqi xidmətdən istifadə etmək üçün ilk növbədə bunu peşəkar göstərən ixtisaslı şəxslərə müraciət etmək lazımdır. Biz Wright Welton hüquq şirkəti olaraq hüququn müxtəlif sahələrində hüquqi məsləhətə ehtiyacı olan insanlara xidmət göstəririk və bunu onlara peşəkarcasına təqdim edirik. Şifahi və yaxud da yazılı şəkildə heç bir fərqi yoxdur.